məhkəməsində universitetin rektoru Cəfərin müxalifət asayidinin qarşı Şərəf Bəliyə gətirin işgüzar nüfuzun müdafiəsinə görə verilmiş məhkəmədə iddia ərizəsinə baxış iclası keçirilirdi. Yəni, qarşı tərəfin tələbi ondan ibarətdir ki, onun həmin mətbuat orqanında, müxalifət asayidinde bəzi informasiyalar gedib, yəni, rektor haqqında. Sonra bəzi əməkdaşların istinadən məlumatlar yayılıb. Onun işgüzar nüfuzuna, şərəf və ləyaqətinə toxunub və ona görə təhsif verilməsi, rəsmi üzr istinadəməsi və müxalifət az saytından 100 min manat təzminat ödənilməsi barəsində qərar çıxarılmışdı. Deməli, orada tələblərdən biri də Nurçulu, həmin Nurçu, FETÖ-çü təşkilatla əlaqələri haqqında yazılıb. Həmin məqalələr, deməli, Mətbuat Şurasında bu məsələ müzakirə olunub və qarşılıqlı razılaşmaya əsasən məqalələr artıq müxalifət az saytından çıxardılır. Eyni zamanda konkret mənbələrə, konkret ayrı-ayrı vətəndaşların müraciətinə əsaslanıb baxmayaraq ki, həmin vətəndaşların biz şahid qismində bildirməsi tələb etsək də bu qəbul olunmadı. Məhkəmə deməli, həmin verilmiş məqalələrin böhtan, təhqir, şərəf və ləyaqətin işgüzar nüfuza zərbə vurması məsələsini aid eləmək üçün ekspertiza təyin etdi. Ekspertizadan sonra məhkəmə prosesi davam edəcəkdir. Özəm pedagoji universitetin iddiası əsasən. Cəfər Cəfərov qaldırıbdı. Xüsusi ittiham qaydasıdır bu. Xüsusi yox. Şərəf və ləyaqət, işgüzar nüfuzun şərəf və ləyaqətin müdafiəsi haqqında. Orada tələblərdən də biridir, biri də FETÖ-çü təşkilatla, onun güya nümayəndələrlə yaxınlığı barəsində olan məqalələrdir. Amma nəzərinə çatdırıram ki, nə Azərbaycan Respublikası Milli Məclisi tərəfindən, nə Azərbaycan Respublikası Dövləti tərəfindən FETÖ-çü təşkilat, nə terrorist təşkilat kimi tanınır, nə fəaliyyətinə qadağan olunub. Və ona görə də bu iddialar ümumiyyətlə əsassızdır. Digər iddialar isə haqsızlığa dözməyən məsələn keçmiş əməkdaşların həyatını itirməsi, başlıqlı məqalələr isə konkret həmin universitetin keçmiş əməkdaşlarının verdiyi məlumat əsasında yazılıb ki, həmin əməkdaşlarda biz şahid qismində dəvət elədik, konkret mənbəsi var. Yəni, konkret şəxs müraciət eləyib ki, bəli, haqsızlıqlara dözə bilməyərək həyatlarını itirdilər. Amma məhkəmə hesab elədi ki, həmin şahidlərin dindirilməsinə heç bir ehtiyac yoxdur. Çünki qarşı tərəfdə bunu təsdiq eləmir. Yəni, qarşı tərəf mənbənin olduğunu təsdiq etdiyi halda buna iddia qaldırmaq mən elə biləm absurd.